Salam əziz tələbələr. Yenə sizinlə mənim Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinin tarix müəlliməsi Uliyeva Səidə. Bugün sizinlə danışacağımız əslində yeni bir dərs mövzusu deyil. Yəni ənənəvi dərsdən fərqli olaraq yeni bir mövzu ilə çıxış etmək istəyirəm. Bu yeni mövzumuz Azərbaycanda yeni-yeni istifadə olunan, ifadə olunan multikulturalizm siyasətidir. Gəlin görək bu multikulturalizm dedi, biz nə başa düşürük? Nədir multikulturalizm? Nəyi özündə ehtiva edir? Multikulturalizm sözü əslində ingilis sözü olub, multi çox, culture, mədəniyyət mənasını ifadə edir. Amma sinonim isə çox mədəniyyətlik deməkdir. Yəni, məsələn, multikulturalizm çox mədəniyyətlik anlayışının özündə ehtiva edir. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin dediyi kimi. Bəli, multikulturalizm Azərbaycanda Azərbaycan leksikonunda yeni yaranan bir sözdür. Amma ta qədim zamanda Azərbaycanda multikulturalizm ideologiyası olub, fikirlər olub, lakin biz buna bir ad qoymamışıq. Əlbəttə ki, bu doğru fikirdir. Mən bu fikirlə tamamilə razılaşıram. Azərbaycan ta qədim zamanlarda multikultural bir ölkə olub. Nədir bu multikulturalizm? Multikulturalizm Azərbaycan ərazisində yaşayan xalqların, xüsusən də az sayılı xalqların Azərbaycan xalqı ilə eyni hüquqlara malik olması, onların adət-ənənələrinin, dillərinin qorunub saxlanmasıdır. Onlara hörmət yanaşılmasıdır. Yəni, humanist ideologiyasının, humanist fikirlərinin aşılanmasıdır xalq arasında. Yəni, Azərbaycan arasında yaşayan heç bir xalqa ayrı seçkiliyin qoyulmamasıdır. İlham Əliyev belə bir fikir ifadə edir. O qeyd edir ki, multikulturalizmin alternativi yoxdur. Alternativlik ksenofobiyadır. Alternativlik islamofobiyadır. Alternativlik irqi ayrı seçkilikdir. Həmin xalqların hüquqlarının əlindən alınmasıdır. Yəni, ona görə də multikulturalizmin alternativi yoxdur bu fikri. Cənab Prezident İlham Əliyev öz fikirlərini bildirirdi. Məhz Prezidentimizin səyi nəticəsində Azərbaycanda multikulturalizm elan edilməsi, Azərbaycanda Bakı Beynəlxalq Kulturalizm Mərkəzinin açılması, Bakı prosesinin həyata keçirilməsi xüsusi əhəmiyyətə malikdir. Belə ki, 2008-ci ildən etibarən Azərbaycanda Bakı prosesi fəaliyyətə başlamışdır və 2014-cü ildə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi yaradılmışdır. 2016-cı ildə Azərbaycan Multikulturalizm ili elan edilmişdir. Bu, hər birinin özünə məxsus məsələləri vardır. Bakı prosesinin əsas məqsədi Azərbaycan və dünya xalqları arasında əməkdaşlığı artırmaqdır və Azərbaycan tolerantlığı, Azərbaycan humanistliyi digər dövlətlər tərəfindən tanınsın deyənə Bakı prosesi çox sürətli işlər aparır və Azərbaycan çoxlu sayda diyaloq forumları keçirilir və bu diyaloq forum özəl mədəniyyətlər arası forumların keçirilməsi Azərbaycan mədəniyyətinin, Azərbaycanda yaşayan azsaylı xalqların da mədəniyyətinin dünyaya tanıtdırılmasıdır. Yəni, onlara heç bir fərqin qoyulmamasıdır. Bu, multikulturalizm siyasətinin əsas mahiyyətini təşkil edir. Azərbaycanın ulu öndəri Heydər Əliyevin dəfələrlə milli azlıqlarla görüşlərində istifadə etdiyi belə bir fikir vardır. Bəli, biz bugün sizlərlə görüşmüşük. Amma mən bu görüşümü milli azlıqlarla görüş kimi qiymətləndirə bilmərəm. Mən bunu daha doğru desək, Azərbaycanın, Azərbaycan xalqının nümayəndələri ilə görüşü kimi qiymətləndirərdim. Bunu ulu öndərimiz Heydər Əliyev demişdir. Və burada aydın olur ki, Azərbaycanda yaşayan xalqlara heç bir zaman ayrı seçkilik qoyulmamışdır. Daha biraz keçmişə gedək. Cümhuriyyət dönəmizə gedək. Bizim Cümhuriyyətimiz 1918-ci 28 may tarixində yaradılır. İstiqlaliyyət bəyannaməmiz qəbul edilir. İstiqlaliyyət bəyannaməmizin bir bəndi xüsusi məsələ var. Həmin məsələni qeyd etmək istəyirəm. Orada göstərilmişdir. Azərbaycan xalq cümlələri arasında yaşayan irqindən, dinindən, dilindən, milli məsuliyyətindən asılı olmayaraq hər bir şəxs Azərbaycan xalq cümlətinin vətəndaşıdır. Baxın, görürsünüzmü? Orada belə multikulturalizm fikrindən, multikulturalizm düşüncəsindən söhbət gedirdi. Amma bu multikulturalizm cənab prezident İlham Əliyevin dediyi kimi uzun illərdir Azərbaycanda mövcud olub. Çünki Azərbaycan uzun illərdir azsaylı xalqların yaşadığı bir torpaq olub, vətən olub. Bu torpaqlarda müxtəlif dillərə, müxtəlif dinlərə, müxtəlif adət və ənlərə məxsus insanlar yaşayıblar. İndi yaşamaqdadırlar.
Həmin yaşayan xalqlar kimlərdir? Bunlar tatlar, talışlar, dəzgillər, udinlər, xınalıqlar, buduqlar, eləcə də kürtlər və daha önəmlilərdən biri də olan Yahudilər Azərbaycanda uzun illərdir yaşayırlar. Bəli, Yahudi az saylı xalq deyir. Deyə bilmərik, Yahudilər az saylı xalqdır. Amma uzun illərdir Azərbaycanın üzərində vətən bilir və Azərbaycanda məskunlaşıb və yaşayırlar. Yahudilərin ilk dəfə Azərbaycana gəlişi 2600 il bundan öncə olmuşdur və Ludeyadan olmuşdur. Ludeya deyəndə indiki İsrail nəzərdə tutulurdu. İlk Yahudilərin bura gəlməsi məhz o dönəmdə olmuşdur. Amma zaman etibarı Azərbaycana digər ölkələrdən də Yahudilər pənah gətirmiş və burada yaşamışdılar. Gürcü Yahudiləri Azərbaycanda çox sayda mövcuddur, hal-hazırda yaşayırlar. Daha bir də Avropa Yahudilərindən danışmaq istəyirəm. Bu Avropa Yahudiləri Aşkenazilər adlandırılır və Aşkenazilər 1826-1829-ci illərdə Rus-İran müharibəsi dönəmində Azərbaycana pənah gətirmişdilər və Azərbaycanda həmin dövrdə yaşamağa başlamışdılar. Belə ki, Yahudilərin böyük bir qismi Almanya torpaqlarına pənah aparmışdılar, Alman zümrüdə yaşamışdılar və məhz ona görə onlar Aşkenazilər adlandırılmışdı. Amma artıq 19-cu əsrin 20-ci illərinin sonlarında isə Azərbaycana gəlib və burada məskən salmışlar. Bugün Azərbaycanda Yahudilərə, onların dinlərinə və dillərinə böyük hörmət vardır. Yəni, İudaizm dininə, etiqadından heç bir qadağalar qoyulmamışdır. Hətta Azərbaycanda çox sayı sinagoglar da fəaliyyət göstərir və bu həmin sinagogların tikilməsində həm Heydər Əliyev cənablarının, həm də İlham Əliyev cənablarının böyük xidmətləri olmuşdur. Və bundan əlavə, son dönəmdə Azərbaycanda Yahudilərin məxsus təhsil ocaqlarında fəaliyyətə başlamışdır. Həmin təhsil ocaqlarından biri də Heydər Əliyev fondunun köməkliyi ilə yaradılmış olan orta təhsil müəssisəsidir. Bu, Xabad Or Avner adlı məktəbdir və həmin məktəb də bugün də Azərbaycanda fəaliyyət göstərməkdədir. Və həmin məktəbin açılışı 2010-cu ildə olmuşdur və Azərbaycan Respublikasının prezidenti İlham Əli və vitse prezident Mehriban xanım Əliyeva da bu məktəbin açılışında iştirak etmişdir. Bundan əlavə, Azərbaycanda uzun müddət ermənilər də yaşamışdır. Yenə də Azərbaycan çox sayıda ermənilər yaşamaqdadır və həmin ermənilərin Azərbaycana ilk gəlişi haqqında qısa məlumat vermək istəyirəm. Azərbaycanda ermənilərin ilk məskunlaşması 1724-cü ildə olmuşdur. 1724-cü ildə Rus çarı 1. Pyotr Azərbaycanı ilk dəfə erməniləri köçürtmüşdür və ermənilər Azərbaycanın əsasən Xəzər sahil vilayətlərinə köçürülmüşdür. Bu kütləri köçürmək adlandırıla bilməzdir. Ermənilərin bu kütləvi köçürülməsi 1828-ci il Türkmənçay sülh müqaviləsinin 15-ci maddəsi xüsusilə qeyd edilmişdir. Belə ki, Rus-İran müharibəsi Türkmənçay sülhü ilə bitir və Türkmənçay sülh müqaviləsinin 15-ci maddəsinə əsasən İran torpaqlarında yaşayan ermənilər Azərbaycanın İrəvan, Naxçıvan və Qarabağ torpaqlarına köçürülür. Və 1829-cu ildə Rusiya və Türkiyə arasında imzalanan Ədirnə sülhünün şərtlərinə əsasən də Osmanlı torpağında yaşayan ermənilər Azərbaycana köçürülmüşdür. Və həmin ermənilər də Azərbaycanın İrəvan, Naxçıvan və Qarabağ torpaqlarında yerləşdirilir. Və ermənilər Azərbaycan torpaqlarına yerləşdirildikdən sonra onlara xüsusi güzəştlər verilir. Onlar vergilərdən azad olur və ən zəngin torpaqlarda məskunlaşdırılırlar. 1901-ci ildə Rus tədqiqatçı Şabrovun qeydlərinə görə belə bir ifadə istifadə olunmuşdur ki, bizim köçürmələrimiz sayəsində Qafqazda ermənilərin sayı 1 milyon 300 min olmuşdur. Yəni, bu da göstərirdi ki, artıq həmin dönəmlərdə, yəni 1828-1829-cu ildə ermənilərin bura köçürülməsi kütləvi halalını almışdır. Və həmin o ermənilər zaman etibarilə Qərbi Azərbaycan torpaqlarında məskunlaşmağa başlamış və özlərini buranın yerli sakin adlandırmağa başlamışdır. Hansı ki, həmin torpaqlar, Qərbi Azərbaycan torpaqları, Azərbaycanın əzəli torpaqlarıdır. Qərbi Azərbaycanın İrəvan torpağının verilməsi 1918-ci il 29 may tarixində olmuşdur. Belə ki, 1918-ci il Cümhuriyyətimiz qurulandan bir gün sonra 29 may tarixində Məhəmməd Əmin Rəsulzadə sırf ermənilər digər torpaqlarımıza
Yəni Zəngəzura, Dərələyəzə, Naxçıvana, Qarabağ ərazi iddiası etməsin deyənə İrəvanı ermənilərə paytaxt kimi verir. Lakin bu ermənilərə heç də bəs etmir. Ermənilər tək İrəvanla verilməsinə razı olmurlar və daha sonra yeni Azərbaycan torpaqlarına hücumlar etməyə başlayırlar. Və 1920-ci ildə artıq Azərbaycan Xalq Cümhuriyyəti dağılmışdı və bu zaman bizim Şərhu Dərə rəis torpağının böyük bir qismi demək bütövlükdə ermənilərə verilməsi haqqında qərar qəbul edilir. Naxçıvan və digər Qərbi Azərbaycan torpaqları və Qarabağ torpaqası mübahisəli ərazilər olmaqda qalmaqdaydı. Və 1921-ci ildə Yuxarı Zəngəzur da ermənilərə verilir və bununla da Qərbi Azərbaycan torpaqları demək olar ki, erməni nəzarəti altına keçir. 1929-1933-cü illərdə isə Azərbaycanın iki rayonu hesabına yeni bir rayon yaradılır, bir Mehri rayonudur. Belə ki, Ordubad və Zəngilan rayonlarından qoparılan torpaqlar hesabına yeni bir rayonla Mehri rayonu Azərbaycan SSR-sinə yox, Ermənistan SSR-sinə verilir və bununla da Naxçıvan Azərbaycan tamamilə ayrı düşür. Yəni, hal-hazırda bizim Naxçıvana bitişik olmama səbəblərindən biri Mehri rayonunun yaradılmasıdır və Ermənistan SSR-sinə verilməsidir. Ermənilər bizim torpaqlara gəlmədir, köçürülmədir, amma baxın ki, onlar bizləri həmin o torpaqlardan didərgin salırlar. Belə ki, 1947-ci ildə Rus hökumətinin göstərişi ilə Qərbi Azərbaycan torpaqlarında yaşayan Azərbaycanların deportasiyası haqqında qərar qəbul edilir və 1948-1953-cü illərdə birinci deportasiya dövrü olur. Deportasiya azlıqda yaşayan olan xalqın həmin torpaqdan çıxarılmasıdır. Yəni, ermənilərin sayı süni sürətdə Qərbi Azərbaycanda artıldığına görə orada yaşayan Azərbaycanlar öz doğma yurtlarından çıxarılır. Bu olur birinci deportasiya dövrü. İkinci deportasiya dövrü isə 1988-1991-ci illəri əhatə edir. Və Qərbi Azərbaycandan sonuncu boşaldılan rayon kəndi isə Mehri rayonunun Nüvədi kəndi olur. Və 1991-ci ilin avqustunda Nüvədi kəndində bir dənə də olsun Azərbaycanlı qalmır. Bütün Azərbaycanlılar Qərbi Azərbaycandan çıxarılır. Və bununla da bütün Qərbi Azərbaycan olur ermənilər. Və ermənilər bununla, belə deyək, bizim torpaqlarımıza ərazi iddialarına son qoyurlarmı? Xeyr, heç son qoymurlar. Məsələ, ondan sonra da artıq bizim Qarabağ torpağına hücumlar davam etməkdədir. Və Azərbaycanın hal-hazırda 20% torpağı da məhz ermənilərdən işğal olunmuşdur və həmin torpaqlar bir dəqiqə erməni işğalı altındadır. Yəni, biz burada Şuşamızı, Xocalımızın, Laçınımızın, Kəlbəcərimizin, Qubadlımızın, Cəbrəlimizin, Füzulimizin, Zəngilanımızın ermənilərə verilməsinə hələ də suruq, hələ də bizim torpaqlarımız erməni işğalı altındadır. Və bunları deməkdə məqsədim nədir? Bizim ermənilərə göstərdiyimiz humanizmin əvəzində ermənilərin bizə etdiklərindən danışmaq istəyirəm. Azərbaycan xalqı daim ermənilərə qarşı qardaş gözündən baxmış, daim onlara qarşı humanist fikirlərə yanaşmışlar, amma bunun tam əksi olaraq ermənilərdən bizə qarşı hər zaman ikili fikirlər olmuş, bizi düşmən gözündə görmüş və bizim xalqa qarşı təcavüzlər etmişdilər. Hətta ermənilər heç vaxt bizi Azərbaycanlı deyadlandırmırdılar, onlar bizi türk deyadlandırırdılar. Yəqin ki, Qərbi Azərbaycanda yaşayanlar bunu daha yaxşı bilər. Qərbi Azərbaycanda yaşayanların dediklərinə görə, ermənilər Azərbaycanlıları görəndə heç vaxt soruşmazmışlar Azərbaycanlısan. Yalnız ifadələri buydu. Hayes, Türkes. Yəni, Türksən yoxsa ermənisən. Çünki ermənilər özlərini hay adlandırdılar, haylar idilər ermənilər. Və bizlər isə türk adlandırdı və bizi daim özlərinə düşmən biliblər. O səbəbdən də minlərlə Azərbaycanlı erməni təcavüzünün qurbanı olmuşdur. Baxın, biz nə qədər multikultural, nə qədər humanist, tolerant olsaq da bizə qarşı ermənilər tərəfindən bu qədər qəddarlıqlar həyata keçirilmişdir. Və 20-ci əsrdə Azərbaycan xalqına qarşı olan erməni təcavüzünü biz 1905-1907-ci illər qırğınlarında, 1918-ci il mart soyqırımında, eləcə də 90-cı illərin başlanıcında başlayan Qarabağ müharibəsində də gördük ki, ermənilər bizə həqiqətən də başlayan Qarabağ müharibəsində də gördük ki, ermənilər bizə həqiqətən də çox qərəzli siyasi yürüdürlər, Azərbaycan xalqını məhv etmək üçün əllərindən gələni edirlər. Bu,
Erməni siyasəti, bu da Azərbaycanın multikulturalizm siyasəti. Gəlin müqayisə eləyək. Görürük ki, həqiqətən də Azərbaycanda, Azərbaycanda yaşayan xalqlara qarşı ermənilərimiz etdiyi kimi heç vaxt baş verməyib. Biz hər zaman Azərbaycan xalqının ərazisi, Azərbaycan torpağında yaşayan həmin bu azsaylı xalqlara qarşı dostcasına davranmışıq. Hər zaman onlara qucaq açmışıq. Heç vaxt onları ayrı seçkili edərək xalqımızdan, milletimizden, dövlətimizi uzaqlaşdırmağa çalışmamışıq. Bu, həqiqətən də gözəl bir addımdır, gözəl bir işdir. Bu işlə biz daim çalışmışıq. Biz Azərbaycan Respublikasının konstitusiyasında bunu xüsusilə toxunmuşuq. Azərbaycan Respublikasının konstitusiyasında xüsusi bəndlər vardır, maddələr vardır ki, məhz Azərbaycanda din, dil, bərabərlik, milli mənsubiyyət haqqında, dini etiqat haqqında məsələlər özündə ehtiva edir. Bizim konstitusiyamızın, Azərbaycan konstitusiyasının 18-ci maddəsinə əsasən din məsələsi xüsusi gündəmə gətirilmişdir. Din dövlətdən ayrıdır. Hər hansı bir din bizim rəsmi dövlət dinimiz ola bilməz. Bu, bizim konstitusiyamızın 18-ci maddəsində öz əksini tapmışdır. Bizim konstitusiyamızın 48-ci maddəsində göstərilir dini etiqad azadlığı. Dini etiqad azadlığına əsasən Azərbaycanda olan azsaylı xalqların, eləcə də digər dinlərə mənsub olan insanların öz dinlərindən sərbəst surətdə istifadə etmə şəraiti yaradır. Yəni, burada digər dinlərə mənsub olan insanların öz adət-ənənələrini, dini mərasimlərini sərbəst keçirməsinə icazə verilir, amma bir şərtlə, hər hansı bir qayda pozuntusuna və eləcə də ictimai asayişi pozulma şərti ilə. Yəni, hər hansı bir asayiş pozulmasa, qayda pozuntusuna yol verilməsə, dini etiqad azadlığına sahibdirlər. Bizim konstitusiyamızın 25-ci maddəsi xüsusilə əhəmiyyət kəsb edir. 25-ci maddəmizə əsasən Azərbaycanda, Azərbaycan torpaqlarında bərabərlik hüququ vardır. Yəni, bu da azsaylı xalqlarla bağlı qəbul edilmiş maddələrdən biridir. Bizim konstitusiyamızın 44-cü bəndi xüsusi əhəmiyyətə malikdir. Bu, milli mənsubiyyətin qorunması məsələsidir. Yəni, hər bir şəxs öz milli mənsubiyyətini qoruya bilər. Onun milli mənsubiyyətinin pozulmasına imkan verməməlidir. Bu, bizim konstitusiyamızın 44-cü maddəsində öz əksini tapmışdır. Əgər hər hansı bir şəxsin konstitusiyaya görə, yəni 25-ci maddənin və yaxud 44-cü maddənin pozulduğu təqdirdə hər hansı bir şəxs Azərbaycan Cinayət Məcəlləsinin 104-cü maddəsini istifadə edə bilər və onlara qarşı edilmiş qayda pozuntusuna görə həmin şəxslər cinayət məsuliyyətinə cəlb oluna bilər. Bu da cinayət məcəlləmizin 104-cü maddəsində öz əksini tapmışdır. Cinayət məcəlləmizin eləcə də 111-ci, 109-cu, 283-cü maddələri də vardır ki, məhz bu da həmin o azsaylı xalqlarla bağlı qəbul edilmiş maddələrdir. Onların hüquqlarının pozulmasının qarşısını almaq məqsədi ilə yaradılmış olan maddələrdir. Azərbaycan Respublikasının 45-ci maddəsi xüsusi əhəmiyyətə malikdir. 45-ci maddəmizdə Azərbaycanda dövlət dilindən söhbət gedir. Azərbaycanın dövlət dili Azərbaycan dilidir. Amma buna baxmayaraq, Azərbaycan Respublikasının ərazisində yaşayan azsaylı xalqların da özlərinin öz dilləri vardır. Bunlara heç bir qadağalar qoyulmuyub. Bəli, rəsmi dövlət dili Azərbaycan, Azərbaycan Respublikasının vətəndaşı olduqlarına görə Azərbaycan dilində təhsil almalıdırlar. Amma buna baxmayaraq, öz ana dillərindən də sərbəst istifadə edə bilərlər və buna da dövlət heç bir qadağalar qoymuyor. Və bütün bunlar nəyə göstərir? Bütün bunlar Azərbaycan həqiqətən də necə humanist, necə belə tolerant bir ölkə olduğunu sərgiləyir. Azərbaycanda tolerantlıqdan danışsaq, dindən danışsaq nəyə deyə bilərik? Azərbaycan uzun illər bəri bir çox dinlərin vətəni olmuşdur. Azərbaycanda həm bütpərəslik, həm zərdüştlük, həm xristiyanlıq, həm də İslam olmuşdur. İslamın bəli qəbul edilməsi 7-ci əsrin sonları 8-ci əsrin əvvəllərində olmuşdur. Amma İslama qədər biz həm zərdüş, həm bütpərəs, həm də xristiyan olmuşuq. Zərdüştlük dini bizə farslardan gəlmədir və zərdüş dinində zərdüş Allah məzdaya pənah aparı, insanlar arasında dostluq, əməkdaşlıq istəyir və bildirir ki, belə desə, biz hər hansı bir insanlar arasında dincliyi əmnamanlı, heç də bir belə deyək də, ilahi qüvvə tərəfindən yox, məhz insanların niyyətləri, əməllər əsasında ola bilər. İnsan hansı əməlin sahibi isə başına gələcək bəlalar da onunla bağlıdır. Bu, zərdüştlük dinində öz əksini tapmışdır və zərdüştlük dininin əsas dini kitabı Avesta kitabıdır və Avesta kitabı
21 hissədən ibarət olmuş və 12 min inək dərsi üzərində yazılmışdır. Lakin bu kitab Makedon İskəndərin Əhəməni dövlətin hücumu zamanı yandırılmışdır və həmin 21 hissədən cəmi 3 hissə qalmışdır və bərpa edilmişdir və bərpa edilən Avestada Zənd Avesta adlandırılmışdır. Bu Zənd Avestanı dünyaya tanıtdıran isə fransız alimi Anquetil du Perron olmuşdur. Hal-hazırda Avesta dini kitabının 3 hissəsi olan Visperat, Yasna və Vindat hissələri qalmaqdadır və hazır qorunu saxlanılır. Və burada da çox dəyərli dini fikirlər vardır. Azərbaycanda uzun müddət xristiyanlıq da mövcud olmuşdur. Xristiyanlığı ilk dövlət dini elan edən isə Azərbaycan Alban hökmdarı olan Urnayır olmuşdur. 313-cü ildə xristiyan dini dövlət dini elan etmişdir. Amma Azərbaycanın Sasana tərəfin işğalından sonra Sasanlar Azərbaycanda xristiyan dini etiqadına qarşı qadağalar qoymuşdu və bütün atışbəsinin ölkə arasında yayılması üçün göstəriş vermişdi. Hətta Alban hökmdarları belə xristiyanlığı imtina edir, atışbəst olmuşdular. Amma Sasanların zəfərinə dönəmdə yenidən xristiyan dininə etiqadına davam etmişdilər. Amma ərəblərin Azərbaycan islah etməsindən sonra isə Azərbaycan İslam dini yayılmış və bu gündə Azərbaycan əhalisinin əksəriyyəti İslam dininə pəna aparmış və müsəlmandılar. Amma müasir dönəmimizdə isə müsəlmanlar yanaşı ərazimizdə həm İdaizm, həm xristiyanlıq, eləcə də həm atəşpərəslik, bütpərəslik dininə də istayış edənlər var. Yəni, həmin dini ehtiqatlar Azərbaycanda mövcuddur və bu dini ehtiqatlara da heç bir qadağalar qoyulmuyor. Və bu, mühüm bir məsələdir, mühüm bir işdir və cənab prezidentimiz İlham Əliyev də bu işdə xüsusilə diqqətlidir. Çünki Azərbaycanda xristiyanların dini məbədlərinin, yəni xristiyan kilisələrinin inşa edilməsi xüsusilə dövlət nəzarəti var. Necə də Azərbaycanda sinagogların tikilməsi ilə bağlı göstərişlər verilmişdir və bunun üçün dövlət xüsusi yardım ayrılmışdır. Bundan əlavə Azərbaycanda Qafqaz müsəlmanlarının şeyxi olan Şeyx Uslam Allah Şükür Paşazadə Azərbaycan məscidlərində Şiə və Sünni məsələdində məsul olan insanların eyni süfrə arxasında, iftar süfrəsi arxasında əyləşmə şərait yaratmışdır. Yəni, bu da İslam dinində olan Şiə və Sünni məsələləri arasında olan ayrı seçkiliyin fikir ayrılıqlarından qaldırılması üçün görülmüş olan bir işlərdir. Bu da bizim yenə də tolerantlığımızı ortaya çıxardır və sərgiləyir. Əlbəttə ki, Azərbaycan multikulturalizmi haqqında çoxlu fikirlər deyə bilərik və Azərbaycan multikulturalizmini dünya multikulturalizmi ilə müqayisə edə bilərik. Bugün Azərbaycan multikulturalizmi fənni Azərbaycan məktəblərinin 28-də, yəni 28 ali məktəbində tədris olunur, amma dünya universitetlərinin 13-ündə, yəni 13 ölkədə Azərbaycan multikulturalizmi fənni tədris olunmaqdadır. Bu, Gürcüstan, Rusiya, Türkiyə, hətta İndoneziyanı belə göstərə bilərik. Eləcə də İtaliyada, Fransada, Almaniyada, Balqaristanda da Azərbaycan multikulturalizmi fənni tədris olunur. Burada məqsəd nədir? Burada məqsəd Azərbaycan humanizmini, Azərbaycan tolerantlığını, Azərbaycanın ərazisində yaşayan xalqların adət-ənənələrinin dünyaya tanıtdırılmasıdır. Azərbaycanın iqtisadi və siyasi inkişafının göz önünə çəkilməsidir. Çünki Azərbaycan xalqı daxilində birlik əmin-amanlıq olmazsa, onun iqtisadi və siyasi inkişafından danışmaq qeyri-mümkündür. Bəli, dünyada hal-hazırda dövlətlərin əksəriyyəti multikulturaldır. Dünyada ilk multikulturalizm ideologiyası 20-ci əsrin 60-70-ci illərində meydana çıxıb və ilk multikultural ölkələrdən biri məhz Kanada adlandırılır. Kanada iki rəsmi dövlət dili var, bunlar ingilis və fransız dilləridir. Amma burada yaşayan xalqlara heç bir ayrı seçkilik qoyulmur. Yəni, Kanada multikultural dünyada qəbul edilmiş ən mühüm multikulturalist fikirlər sırasına şamil olunur. Dünyada ikinci multikultural ölkələrdən biri də Amerika Birləşmiş Ştatlarıdır. Amma Amerika Birləşmiş Ştatlarında əridən qazan prinsipi getməkdədir. Əridən qazan prinsipi assimilyasiyadan tamamilə fərqləndirilir. Assimilyasiya nədir? Assimilyasiya azsaylı xalqın böyük sayda yaşayan xalqın içində əriməsi kimi nəzərdə tutulurdu. Amma əridən qazan prinsipi tamam fərqli məsələ özündə ehtiva eləyir. Amerika iqtisadi inkişafında dünyada bir nömrə dövlətdir. Əlbəttə ki, ora mühacir axını çoxdur. Amerika həmin xalqlardan nəyi tələb edir? Amerikanın adət-ənənələrinə uymasını, Amerika qanunlarına uymasını
məsələsini ortaya çıxardır və bu da ki, əldən qazan prinsipi adlandırılır. Avropada multikulturalizm İngiltərədə, Fransada, İsveçdə, İtaliyada, İspaniyada, Almaniyada getməkdədir. İsveç multikulturalizmi ən gözəl multikulturalizmdən biridir. Eləcə də İngiltərədə multikulturalizm fikirləri də, işləri də uğurlu həyata keçirilir. Amma Fransa multikulturalizm haqqında biz bu fikri deyə bilmərik. Fransada tolerantlıq, multikulturalizm ideologisi çox zəifdir. Niyə görə desək? Çünki Fransa ali təhsil ocaqlarında, Fransa rəsmi dövlət idarələrində qadınların hicabla dərslərə girməsi, qadınların hicablı idarələrdə işləməsinə qadağalar qoyulmuşdur. Burada multikulturalizm işlərindən fəaliyyətindən danışmaq qeyri-mümkündür. Hal-hazırda Azərbaycanın bu dövlətlərdə, məsələn, Almaniyada, Portuqaliyada, İspaniyada, İtaliyada bir sıra belə deyək də, əsas mərkəzləri, multikulturalizm mərkəzi yaradılmışdır. Belə ki, 2014-cü ildə fəaliyyətə başlayan Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin filialları həm Almaniyada, həm Portuqaliyada, həm İspaniyada, həm İtaliyada fəaliyyət göstərməkdədir. Və bu da həmin ölkələr Azərbaycan arasında iqtisadi və siyasi əməkdaşlığı daha da artırır. Cənab Prezidentimiz İlham Əliyevin səyi nəticəsində həmin dövlətlərlə Azərbaycan xalqı arasında olan əməkdaşlıq inkişaf etdirilmişdir. Hətta Avropa Şurasının üzvləri ilə İslam Konfransı Təşkilatının üzvləri arasında olan görüşlər də məhz İlham Əliyevin səyi nəticəsində olmuşdur. Yəni, iki ayrı dini mənsub olan qurumların bir yerə cəmləşməsi, bir konfransda görüşməsi üçün şərait yaradılmış və bunu da Cənab Prezidentimiz İlham Əliyev etmişdir. Yəni, multikulturalizm Azərbaycanın əsas dövlət siyasətidir. Azərbaycan prioritet məsələlərini özündə cəmləşdirir və Azərbaycan multikulturalizmi fənni dünyada, eləcə də Azərbaycanda xüsusi əhəmiyyətə malikdir. Çünki Azərbaycan, bayaq dediyim kimi, ərazisinin azlığına baxmayaraq, əhalisi rəngarəngdir, mədəniyyəti rəngarəngdir, adət-ənənələri rəngarəngdir, dini rəngarəngdir. Yəni, Azərbaycanda tək bir din yoxdur, Azərbaycanda tək bir xalq yoxdur, tək bir adət-ənənə yoxdur. Yəni, bu zəngin mədəniyyət, bu zəngin adət-ənənələr, bu zəngin dil, zəngin din şəraitində Azərbaycan suverenliyini, bütövlüyünü, həmrəhliyini, dinçliyini, əminamanlığını qoruyub saxlaya bilir. İnşallah ki, bu əminamanlıq qısa çəkməz, bu əminamanlıq ömrümüzün sonuna qədər davam edər və ömrümüzün sonuna qədər Azərbaycan dünyanın ən multikultural ölkəsi olaraq qalar.